Bayram tətilinin son günlərində ən çox sıxlıq müşahidə olunan məkanlardan biri də avtovağzalardır. Adi günlərdə adətən sakitliyin hökm sürdüyü Zaqatala Beynəlxalq Avtovağzalında da bir neçə gündür canlanma yaşanır. Novruz bayramı ilə əlaqədar bir həftəlik tətildə rayona üst tutanlar indi də geri qayıdırlar. Əsasən Bakı-Zaqatala istiqamətində sərnişin çoxluğu müşahidə olunsa da, Gəncə, Şəki və digər şəhərlərə də gedənlərin sayında artım var. Sərnişinlərin mənzil başına rahat çatmaları üçün Zaqatala Bakı marşrutu üzrə xəttə əlavə avtobuslar buraxılıb. Tətillə əlaqədar rayona gəlmişəm. Bilet almaqda həm gəlişdə, həm gedişdə heç çətinlik çəkməmişəm. Tələbəyəm, Şəkidə oxuyuram, tibb kollecində. Bayram əlaqəli gəlmişdim. Artım yoxdur yəni. Sərnişinlərin geri dönüş üçün bütün avtovağzal rəhbərliyi tərəfindən bütün şərait yaradılmışdır. Hal-hazırda heç bir sıxlıq yaranmır. Gün ərzində deməli 3 dənə qrafik maşının yola salınırsa, bu gün əlavə 3 dənə maşın qoyulur. Yəni sərnişinlər üçün bütün şərait yaradılmışdır. Bilet satışında heç bir qiymət artımı yoxdur. Sərnişinlər bütün deməli öz razılığını bildirib yola salınır.